Aprelin 25-i beynəlxalq DNT günüdür. Dünya DNT günü münasibəti ilə keçirilən tədbirlər Amerika Birləşmiş Ştatlarının insan genomunun araşdırılması Milli İnstitutu tərəfindən təşkil olunur. Xalq rəssamı, Azərbaycan karikatura sənətinin banisi Əzim Əzimzadənin ilk əsərləri Molla Nəsrəddin jurnalının səhifələrini bəzəyib. Molla Nəsrəddin, Baraban, Zəmbur, Tuti, Kəlniyyət və s. jurnallarda satirik qrafik karikaturalarını nəşr etdirməklə Azərbaycan satirik qrafikasının Mirzə Ələkbər Sabirin hopopnaməsinə çəkdiyi illüstrasiyalarla kitab qrafikası sənətinin əsasını qoyub. Onun teatrlara çəkdiyi geyim eskizləri və dekorasiyalar Azərbaycan rəssamlığının bu sahədəki inkişafına xüsusi təkan verib. Əsərləri dünyanın bir sıra muzeylərində nümayiş etdirilir. Şair, ədəbiyyatşünas, tənqidçi professor Mikail Rəfili Yelizavetpol Klassik Gimnaziyasında təhsil alıb. Bu dövrdə bədii yaradıcılığa başlayıb. Onun Mikail Rəfizadə imzası ilə ilk qələm təcrübələri Mücadiləyi Həyat Hekayəsi, Elmə Doğru Şeiri və Qərb Mədəniyyəti məqaləsi Əfkari Mütəllimin jurnalında dərc olunub. Gorki, Mayakovski, Serafimoviç haqqında monografiya, Sevastopol və Leningrad poemalarını qələmə alıb. Geoloq, neftçi, geologiya, mineralogiya elmləri doktoru Baba Babazadə Azərbaycan Sənaye İnstitutunu bitirib. Ölkəmizin neft tarixində zəngin neft yataqlarının kəşfi onun adı ilə bağlıdır. Baba Babazadə dənizdə və quruda neft hasil edən yeni bazaların yaradılmasında fəal iştirak edib. Azərbaycanda qaz sənayesinin təməlinin qoyulmasına əsaslı təkan verib. O, neft və qaz yataqlarının axtarışı, kəşfiyyatı işlərində yeni metodların yaradıcılarındandır. Xalq artisti Məhəmməd Bürcəliyev Sabit Rəhmanın dəvəti ilə Şəki Dövlət Dram Teatrında aktyor kimi fəaliyyətə başlayıb. 1935-ci ildən ömrünün sonuna dək Gəncə Dövlət Dram Teatrında çalışıb. Moskva Dövlət İncəsənət Universitetinin teatr aktyoru və rejissoru fakültəsini bitirib. Yadigar adlı dram əsərini qələmə alıb. Məhəmməd Bürcəliyev Azərbaycan filmin istehsalı olan bir neçə ekran əsərində də yadda qalan obrazlar yaradıb. Fikrət Əmirovla birgə Gəncə Dövlət Filarmoniyasını yaradıb və bu sənət məbədinin direktoru olub. Kino və teatr aktyoru, xalq artisti Həmidə Ömərova 1957-ci ildə anadan olub. 1979-1993-cü illərdə Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyasında çalışıb. Filmlərə çəkilməklə yanaşı 500-dən artıq bədii filmin dublyajı və səsləndirilməsində fəal iştirak edib. Azərbaycan Dövlət Televiziyasında Retro Kinozalının aparıcısı Kinoştrix verilişinin ssenari müəllifi olub. Azərbaycanın milli qəhrəmanı, silahlı qüvvələrin kapitanı Albert Agarunov 1969-cu il aprelin 25-də Bakıda doğulub. Əslən dağ yəhudisi olan Agarunov 1-ci Qarabağ müharibəsi zamanı könüllü olaraq cəbhəyə gedib. Tank briqadasının tərkibində Ağdam, Cəbrayıl, Füzuli, Laçın bölgələrində vuruşub. Şuşa uğrunda gedən döyüşlərdə şəhərin müdafiəsində qalan son əskərlərdən olan Agarunov mayın 8-də şəhid olub. İsveç astronomu və fiziki, İsveç Elmlər Akademiyasının üzvü Anders Celsinin elmi tədqiqatları astronomiyaya, fizikaya və geofizikaya həsr olunub. Temperatur vahidi onun şərəfinə adlandırılıb. İtalyan əsilli aktyor, rejissor, ssenarist və prodüser Al Pacino ilk dəfə 1969-cu ildə Mən Natali filmində qısa epizodik rol oynayıb. Ona şöhrəti Francis Ford Coppola'nın 3 hissədən ibarət Xaç Atası filmində oynadığı rol gətirib. Qadın ətri ekran əsərində yaratdığı obraza görə Oscar mükafatına layiq görülüb. Amerika Birləşmiş Ştatları rejissoru, 5 dəfə Oscar mükafatı laureatı Paul Mazursky 1930-cu ildə anadan olub. İlk dəfə 1953-cü ildə Qorxu və Şəhvət tam metrajlı filmində iştirak edib. Rejissor kimi ilk fəaliyyəti isə 1969-cu ildə çəkilmiş Bob və Carol, eləcə də Ted və Alice filmində olub. O, həmçinin Alex Möcüzələr Ölkəsində, Subay Qadın və Mağazada Səhnələr filmlərinə quruluş verib.